20 yanvarda yox, belə adi günlərdə. Mən övladlarımı aparam ora, həm gəlsinlər, həm görsünlər ki, Dağüstü parkda şəhidlərimiz yatırlar. Təkcə 20 yanvar şəhidləri deyil, bildiyimiz kimi Qarabağ şəhidləri də var. Ümumi övladlarda şəhid anlamını bu vacibdir hər bir valideyn üçün ki, sabahları uşaqlarımız durub baxmasından soruşanda ki, bu şəhidlər nə üçün olubdur, bu şəhidlər nə üçün olubdur. Nəinki 20 yanvarda, başqa günlərdə də biz şəhidlər xiyabanını ziyarət edirik. Şəhidlərimizi heç bir zaman unutmuruq və şəhidlərimizi hər bir zaman yad etməliyik. Sizsiz ziyarət edirəm. Kiçik qardaşım var, onu da aparam ki, yəni, tariximizi bilsin, bilsin bunlar nəyə görə şəhid oldular, hansı yolda, hansı müqəddəs zirvələrdilər, bunlar haqqında məlumat verirəm ona.